Kürdəmirdə 8 noyabr Zəfər günü ərəfəsində rayon gəncləri bir araya gələrək flashmob təşkil ediblər. Şəhər 5 saylı tam orta məktəbin şagird kollektivinin elə məktəbin həyətində keçirdiyi flashmobda gənclər bir yerə yığılaraq 8 noyabr sözünü yazıblar. Zəfər günümüzə həsr olunan sevinçlərini və ehtiramlarını bu cür ifadə ediblər. Belə maraqlı aksiyaların davamlı keçirilməsi nəzərdə tutulur.